axşamınız xeyir. Avqust ayının 9-una olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, Respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin bəzi rayonlarda şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Şərq küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında hava şəraiti əsasən yağmursuz olacaq. Gecə 19-24, gündüz 34-39 dərəcə isti olacaq. Şərqi Zəngəzurda bəzi ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Axşama doğru tədricən kəsiləcək. Temperatur gecə 10-15, gündüz 19-24 dərəcə istini göstərəcək. Qarabağ, həmçinin Daşkəsən Gədəbəydə bəzi saatlarda yağmurlu hava şəraiti müşahidə ediləcək. Hərarət gecə 10-15, gündüz 19-24 dərəcə isti təşkil edəcək. Gəncə və Qazax, Goranboy, Tərtər, Füzulidə havanın bəzi saatlarda yağmurlu olacağı ehtimalı olunur. Sinoptiklər gecə 18-23, gündüz 30-35 dərəcə isti olacağını vəd edirlər. Şimal qərb və şimal rayonlarında havanın günün müəyyən saatlarında yağıntı olacağı gözlənilir. Gecə 16-21, gündüz 25-30 dərəcə isti. Dağlarda gecə 10-15, gündüz 18-23 dərəcə isti olacaq. Mərkəzi aranda bəzi saatlarda yağmurlu hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 19-24, gündüz 31-36 dərəcə istini göstərəcək. Cənub bölgəsində havanın əsasən yağıntısız keçəcəyi bildirilir. Hərarət gecə 20-24, gündüz 28-33 dərəcə isti. Dağlarda gecə 14-18, gündüz 20-25 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkin buludlanacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 30-34 dərəcə isti olacaq. Gəncə şəhərində havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə 21, gündüz 32 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz. Havanın necə olmasına nasıl olmayaraq, əhvalınız hər zaman xoş olsun. Sağ olun, salamat qalın.